Dövlət təhlükəsizliyi xidmətinin həbs etdiyi yüksək vəzifəli şəxs Safuru Əlizadənin atasıdır. Xəbər verdiyim kimi, Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənəfəeyinə zidd olaraq istifadə edib, dövlətin qanunla qorunan mənəfəələrinə mühüm zərər vuran çoxsaylı qanunəzd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətinə daxil olmuş məlumatlar əsasında istintaq əməliyyat tədbirləri həyata keçirilib. Saxlanılan şəxslərdən biri də Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin Təsərrüfat şöbəsinin müdiri Səlim Əlizadədir. O, Avroasiya mahnı müsabiqəsinin iştirakçısı tanınmış müğənnə Safur Əlizadənin atasıdır qeyd eləyək ki Azərbaycan 2010-cu ildə Avroviziya beynəlxalq mahnı yarışmasında Diribdor mahnısı ilə təmsil edən Safur Əlizadə mərhum energetika naziri Natiq Əliyevin oğlu Fərhad Əliyevlə ailə qurub. Onun bu evlilikdən 3 övladı var.